Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve bihi nestaîn ve huve hayrun nasirin ve muîn. Emma ba'd. Şer'i hükümlerde teyemmümün barisinde danışırdık. Dedik ki, teyemmüm alınma qaydası necədir ve teyemmümü nelerə almaq icazəlidir. Bunların barisinde danışdıq. Ve İnsan hansı hallarda təyəmmüm etmək onun vəzifəsidir, bunların barəsində danışıldı. Bir neçə məsələ var təyəmmümün barəsində, onlar da deyək, inşallah təyəmmüm barəsində sözümüz tamamdır. Əvvəldə bunu deyək ki, təyəmmümün alınma qaydasında dəstəmaz üçün alınan təyəmmümlə quslu üçün alınan təyəmmümün arasında heç bir fərq yoxdur. Bir dənə niyyətində fərq var. Niyyət eləyəcəksən ki, mən bunu təyəmmüm dəstəmaza görə alıram, yoxsa qusl əvəzi alıram. Arasında heç bir fərq yoxdur. İkisi də eyni qaydadadır. Təyəmmümü nələr batıl eləyir? Mən təyəmmüm almışam. O təyəmmümü nə batıl eləyir? Qusl əvəzinə alınan təyəmmümü o şeylər ki, quslu batıl eləyər, o şeylər elə qusl əvəzinə alınmış təyəmmümü də batıl eləyər. Dəstəmaz əvəzinə alınmış təyəmmümü, o şeylər ki, dəstəmazı batıl eləyər, onlar da dəstəmazın alınmış təyəmmümü batıl eləyər. Biraz aydın deyək. Məsələn, insan qusl əvəzinə təyəmmüm eləyib və onun üzrə hələ aradan getməyib. Məsələn, boynuna cənabət quslu gəlmişdi. Həkim tapşırıq verib ki, bir həftə sənin bədən və suyun dəyməsi sənə zərərlidir, olmaz. Bu adam təyəmmüm etmişdi. 3 gündən sonra bunun yenidən boynuna cənabət quslu gəldi. O zaman bunun təyəmmümü batıl oldu. Bunun artıq təyəmmümü batıl oldu. Amma dəstəmaz üçün təyəmmüm almışdı. Məsələn, sübh namazında bunun əlində bir yara var idi. Həkim tapşırmışdı, su vurmaq olmaz, cəbirə də mümkün deyil idi. Elə bir hal idi ki, bu adam təyəmmüm almalı idi dəstəmaz əvəzinə və yaxud su yox idi. Sübh bu adam gəldi, təyəmmüm elədi, namazını qıldı. Sonra yarım saat yatdı. Günorta namazı için artıq təyəmmümü pozulub, təzədən təyəmmüm almalıdır. Bir məsələni müminlər diqqətində saxlasın. Biz təyəmmüm aldıqdan sonra dəstəmazda almalıyıq mı? Və yaxud dəstəmaz əvəzinə də təyəmmüm almalıyıq mı? Məsələ budur da. Bir ola bilər ki, mənim bugün quslu almağa imkanım yoxdur. Amma dəstəmaz ala bilirəm. Məsələn, isti su yoxdur, qış vaxtıdır. Adam çimsə xəstələnər. Quslu ala bilmir. Amma gedib dəstəmaz ki, ala bilər. Bu dəstəmaz almağı çətindir. Ona görə də indi məsələmiz budur bizim. İnsanın boynuna cənabət quslu gəlmişdi və yaxud 7 quslundan biri gəlib, saydığımız quslulardan biri. Bunun vəzifəsi nədir? Adam təyəmmüm aldı qusl əvəzinə, artıq cənabət quslu almış hökmündədir. Bu adam dəstəmaz almağa ehtiyac yoxdur, gedib ondan namaz qılacaq. Bütün qusullar üçün alınmış təyəmmüm belədir. Xamneyə ağam nəzərinə görə tək cənabət quslu əvəzinə alınmış təyəmmümlə namaz qıla bilərsən, obri qusullar üçün təyəmmüm alsın, gedib sonradan dəstəmaz almalısın. Məsələn, əlim meyidə deymişdi, sinməyə şəraitim yoxdur. Mən məhz meyyit qusulunun əvəzinə təyəmmüm elədim. Xamnəğan nəzəri budur ki, gedib dəstəmaz da almalısın. Amma sair məraciyin nəzəri budur ki, o 7 dənə qusulun hər biri için ki, sən təyəmmüm almışsan, onlarla da gedib dəstəmaz almağa ehtiyac yoxdur. Durub namazı qılacaqsan. İstisnadır, xanımlara aid olan məsələdir. İstihazə qusulu ki, orta həddi için təyəmmüm edib, orada o bir fərqli məsələdir, xanımlara olan aid olan məsələdir, o geniş bir məsələdir, orada
dəstəmazla alınmalıdır. O bir başqa məsələdir. Bir də bu məsələdə fərq var. İndi adamın sübh vaxtı gəlib təyəmmüm alıb qusul əvəzinə, cənabət qusulu əvəzinə. Sonra yatıb, dəstəmazı batil eləyən işlərdə biri başına gəlib. Növbəti zöhr namazı üçün bu adam təzədən təyəmmüm almalıdır. Yoxsa elə gedib dəstəmazını alıb namazını qılacaq. Bəli. Üç məhşur, yəni təqlid olunan mərcəyin mən nəzərləndiyim. Seyistan ağa və Məkarim Şirazi ağanın nəzəri budur ki, bəli, adam səhər-səhərki qusul əvəzi təyəmmüm almışdı. Üzrü aradan gedənə qədər 3 gün çəkəcək, 5 gün çəkəcək, 1 həftə çəkəcəksə bu, onun təyəmmümü yerindədir. Hər namazsın gedib dəstəmaz alacaq, əgər dəstəmaz almaq imkanı varsa. Əgər dəstəmazı da almağı mümkün deyil, o zaman dəstəmaz əvəzi təyəmmüm eləyəcək, namazlarını qılacaq. Amma Seyyid Xamenei ağanın nəzəri budur ki, ehtiyat vacibə əsasən sübh namazı üçün təyəmmüm etmişdi. Gəldi, sübh namazını qılandan sonra adam yatdı. Dəstəmazı batıl olan işlərdən birini gördü. Zöhr namazı üçün ehtiyat vacib budur ki, yenidən təyəmmüm əvəzinə, cənabət qusul əvəzinə təyəmmüm eləyəcək. Fərq burdadır. Bu da diqqətimizdə olsun. Bir məsələni də deyək. Təyəmmüm alarkən o şeylər ki, dəstəmazda demişdik, təyəmmümdə də keçərlidir. Məsələn, əlimin üzərində lak var, kley var, bunu kimi məsələlər var ki, suyun dəyməyinə mani olurdu. Hər hansı bir maniyə təyəmmümdə də o aradan getməlidir. Onu aradan aparmalısan. Barmağda üzük var, təyəmmüm alarkən mütləq bu üzük çıxarılmalıdır. Dəstəmazda mümkündür çıxarmayasan. Adam arxayın olur ki, mən dəstəmaz alanda su mənim, bəli, üzüyümün altına tam keçir, hər yerə toxunur. Amma təyəmmümdə bu mümkün deyil. Təyəmmüm alarkən bu üzük və yaxud xanımlar barmaqlarında lak varsa, onu mütləq aradan aparmalıdırlar. Alında və yaxud əllərin üstündə tük var, bu təyəmmümdə maniyədirmi? Xeyr, alın tükü və əllərin tükü təyəmmümdə maniyə deyil. Lakin o əzizlər ki, saçı çoxdur, saçını görürsən ki, alına tökür, alına darıyır. Məsələn, bax, qardaş, saçı ki, alına darıyıb, o vacibdir ki, təyəmmüm alarkən saçın tükünü bəli, qaldırsın, təyəmmüm ki, əlin bir dəfə torpağa vurmuşdu və yaxud o şeylərə ki, səhihdir təyəmmüm eləməyi vurmuşdu, alnın özünə çəksin, tük bitən yerindən və ehtiyat vacib budur ki, üzü aşağı çəkilsin və qaşların üstündən ta burnun üstünə qədər, burnun da daxil olmaq şərti ilə. Sistan ağa nəzəri budur ki, ehtiyat vacib budur ki, qaşların da tam üstünə çəkilsin. Ondan sonra sol əli sağ əlinin üstünə çəkəcək, hardan? Bu qatlanan yerdən. Ehtiyata görə nədir? Deyiblər, biraz da yuxarıdan çəksin ki, arxayın olsun ki, tam çəkildi. Və sağ əli də sol əlinin üzərinə. Əlin də sabit olması şərtdir. Məsələn, qoyub dizinin üzərində, ondan sonra çəksin. Bu da təyəmmümün qaydasıdır. Buyur. Olar mümkündür. Bəli. Qoy bir məsələ də deyək. Dedik ki, məsələn, daşa da təyəmmüm olar, mərmərə də təyəmmüm eləmək olar. Qara mərmər ki, bildiyimiz mərmər var. Əlbəttə, bu günləri mərmərin də sintetiki çıxıb, yəni bunu da bilək. Hə. Əsl təbii daş deyil. Onu olmaz. Əsl təbii daşdırsa, mərmərdirsə, ona... İndi sual oluna bilər ki, bir dənə mərmərdi divara vurublar onu löhvə kimi. Ona da təyəmmüm eləmək olar? Bəli. Daşın, mərmərin yerdə olması şərt deyil. Divara yapışdırılmış daş da olsa,
mərmər də olsa olar. Lakin təbii daş olması şərtdir. Məsələn, bu günləri kafel metlaq daş hesabında deyil. Hətta ona səcdə də olmaz. Və yaxud xüsusi pletkalar düzəldilir də, belə deyək ki. Samentdən filan. Üstü tozda olsa olar. Amma sırf özü işğallıdır, məsələn, təyəmmüm üçün. O məsələlərdə də diqqətli olmaq. İki qusulluğa gəl bir aradısa, onu məsələn ki, cənabətlə meyil qusulluq. Hətta 5 dənə qusulu var adam boynunda, bir dənə hamısını niyyət edib bir dənə təyəmmüm alacaq. Belə hamamda dedik, kimsə də hələ... Qusulda da olurdu, bəli. Həm cənabəti də... Hamısını niyyət edəcək. Həm cənabət qusulu alacaq. Bəli. 5-ci gündür, həm də Ramazan bayramına gəlib düşüb. Əlim də meydə deymişdi, boynuma da cənabət qusulu gəlib. Adam girər hamama, niyyət eləyər ki, mən həm cənabət qusulu alıram, həm məsimiyyət qusulu alıram, həm cümə qusulu alıram və həm də Ramazan bayramının qusulunu alıram. Bir dənə qusulu alsa, onların dördü də boynundan götürüləcək. Hamısı bir yerdə. Torpağa bəzən görürsən, saman qarışır. Ona da təyəmmüm eləmək olar. Çox saman qarışmış torpağa, deyiblər ki, icazəli deyil. Bir sual da var, məsələn, adam təyəmmüm eləyib, o adam görürsən, məscidə də gedə bilərmi? Cəmaat namazında da iştirak edə bilərmi? Məraciənin hamısının nəzəri budur ki, adamın ki vəzifəsi təyəmmümdir, o təyəmmüm edəndən sonra qusul alarkən nə iş görmək onu icazəli üç hamısını görə bilər. Yəni, arasında fərq yoxdur. Kimsə bəzən əzizlər sanki o təyəmmümə biraz şübhəli kimi yanaşır ki, da bu zərurətdən almışam, da məscidə olmaz gedim, məscidə də gələ bilər, cəmaat namazında da iştirak edə bilər. Hətta vəzifəsi bunun təyəmmümdürsə, piş namaz da diyana bilər. Yəni, bu adam qusul almış adamın hökmündədir. Ta o vaxta qədər ki, bu adamın üzrü aradan gedəcək. Bir dənə də sualın cavabını deyək, inşallah söz bu barədə tamam olar. Dedik ki, neçə yerdə adamın vəzifəsi təyəmmümdür, bir də namazın vaxtı dar olarkən. Görür ki, bu adam dəstəmaz alsa və yaxud qusul alsa, namazın qəzaya gedəcək. O adam tez təyəmmüm eləməlidir, namazın əda eləməlidir. Adam durdu, təyəmmüm elədi, namazın qıldı, gördü ki, yox, bunun elə bir 2-3 dəqiqə vaxtı qalıbmış. Bu, dəstəmaz alıb qıla bilərmiş namazını, səhv eləyibmiş. Bunun namazının hökmü nədir? Bütün mərazinin nəzəri budur ki, bu adam o namazını mütləq təzələməlidir. Yanlış iş görüb, namazını təzələməlidir. Qəzaya gedibsə, qəza eləməlidir, qəzaya getməyibsə, tez dəstəmaz alıb. Ədaniyyətlə yerinə yetirməlidir. Əzizlərin sualları olsa buyurarlar. İndi bundan əlaqədar və yaxud da elə kənar sualda olsa, şərəi sualı da olmuş olsa hər kimi buyurarlar. Buyurun. Bu, məsəl üçün, bayırda torpaq islanıb, yağış yağıb, ya indi sulanıb, baxca, torpaq islanıb. Mümkündürmü o torpağı gətirib evdə bir qabın içində qoyub həmin torpağa təyəmmüm etmək? Siz tanağan nəzəri budur ki, torpaq istanmış da olsa ona təyəmmüm etmək olar. Bu tək siz tanağan nəzəridir. Ondan qaran məraciə buna icazə vermir. Deyirlər, torpaq mütləq quru olmalıdır. Ona görə də, bəli, adam eləyə bilər ki, evdə həmişə özü üçün, məsələn, bir qabda torpaq saxlasın. Mən keçən səfərdə dedim, qədim məscidlərdə, biz bunu, məsələn, adətən Bakı kəndlərinin məscidlərində, mən çox şahid olmuşam. Xüsusi dəstəmazxanalarda bir lövhə ayırıblar, yer ayırıblar, bəli, orada həmişə qum olur. Ki, bir nəfər gəldi məsciddə boynunda, məsələn, dəstəmaz ala bilmir, bu adam xəstədir, vəzifəsi təyəmmümdür, keçib orada rahat təyəmmümünü alıb, məsciddə daxil ola bilər. Bir yaxşı dediniz, məsəlsin, 4 dənə qüsur var boynunda, onun niyyəti, məsəlsin, qüsurların içində vacib olan da var, vətən də var, onun niyyəti nə formada? Ümumilikdə, qoy bu məsələ, yaxşı sualdır bu, ümumilikdə namazlarda, və yaxud hər hansı əməldə, və yaxud qusl alarkən, və yaxud təyəmmüm alarkən vacib qurbətən ilallah və yaxud qurbətən ilallah deməyin ehtiyac yoxdur, zərurəti yoxdur. Sən
əməli gör, vacibin Allah vacib qəbul eləyir, müstəhəbbisini Allah müstəhəb qəbul eləyir. Qusulları alarkən də bizim vacib qusulu alan, müstəhəb qusulu alan deməyə ehtiyacımız yoxdur. Allah sizdən razı olsun. Oxuyub, danışıb, eşitdikləri yadda saxlayıb, əməl etməkdə Allah mütəal bizləri müvəffəq eləsin. Peyğəmbər, Ali Peyğəmbər zamanına salavat.